Arif Rəhimov 1936-cı il iyulun 9-unda Qubadlı rayonunun Əyin kəndində anadan olmuşdur. 1965-ci ilin iyulunda 34 yaşında ikən qəflətən vəfat edən qardaşı Şamonun vaxtsız vəfatından bir müddət sonra atası və anasının razılığı ilə qardaşının adını yaşatmaqdan ötürü adının qarşısına Şamo adı qəbul edib Şamo Arif olmuşdur. Ədəbi fəaliyyətə 1960-cı illərdən başlayan Şamo Arifin ilk olaraq Qoşa Çinar hekayəsi çapdan çıxmışdır. 1964-cü ildə Göz Dağı povesti və Anamın Yuxusuna Girməsin romanı çap edilmişdir. Sonuncu romanı Qınamayın Məni olmuşdur. Bundan başqa dövri mətbuatda tez-tez publisistik və elmi məqalələr ilə çıxış etmişdir. O həm də geologiya və mineralogiya üzrə tanınmış alimdir. 1954-cü ildən Neft Sənayesi Elmi Tədqiqat Layihə İnstitutunda çalışmışdır. Onun 1961-ci ildə Rəhimovla birgə çap etdirdiyi Xəzər və Neft kitabı bugünə qədər öz aktuallığını saxlayır. Şamo Arif 16 iyun 2012-ci ildə vəfat etmişdir.